Keçən ilin imtahanına düşmüş B1 sual nizamına baxaq. Burada deməli 6'da 1 üstündə x bərabərdir. Mən burada 3'də 2 üstündə x-dən yazdım birin əvəzinə. 3'də 2 üstündə x vurulsun 3'də 2 yaza bilərəm. Vuranda nə olur? Üstlər toplanır. Onda x-dən yazdım biri həqiqətini alıram. Bunu bu tərəfə keçirdək. Bunu bu tərəfə keçirsək, aradakı işarə evi ki, elə deyək də, vuruq hasildir. Bunu saxlayıb, bunu bu tərəfə keçirəndə, onda 6'da 1 üstündə x-i bölməlisən 3'də 2 üstündə x-a. Bu da bərabər olacaq elə 3'də 2. Burada baxın, üstlər eynidirsə, əsaslar fərqlidir. Üstlər eynidirsə, onda 6'da 1 bölünsün 3'də 2 üstündə x yaza bilirsiniz. Bu da bərabər olmalıdır bizdə 3'də 2. 6'da 1'i 3'də 2'yə bölsək, 6'da 1'i vurursuz, kəsrə bölündə tərsinə çevirib vururduq. 2'də 3'ə, üstündə x olur. Bərabər olmalıdır 3'də 2. Burada deməli 6 ilə 3 ixtisar gedir. Burada 2 qalır, burada 1 qalır. 1'i 1'ə vursam 1, 2'ni də 2'yə vursam 4. 4'də 1 üstündə x bərabər olacaq 3'də 2. 4'də 1 üstündə x 3'də 2'dir. Bizdən nəyə soruşurdu şərtdə? 4 üstündə x-i tap. 4 üstündə x-i tapmaq üçün bunları tərsinə çevirin elə. 4 üstündə x bərabərdir. 3'də 2'nin də tərsi 2'də 3'dür. 2'də 3 nə deməkdir? 1,5. Deməli 4 üstündə x nə imiş? 1,5 imiş.